qısası həm prezidentin dilindən vaxtaşırı, hər rübdə səslənir. Eyni zamanda nazirlərin dilindən hamı deyir ki, Azərbaycan hökumətinin, Azərbaycanın məqsədi odur ki, qeyri-neft sektorunu inkişaf etdirsin. Bəs bu qeyri-neft sektoru nəyə görə inkişaf eləmir? Və yəni, belə deyək də, inkişaf artım olur, böyümə var, dəyişmə var, ancaq bax, həmin göstəricilər bunu göstərmir. Göstəricilər o iqtisadi diversifikasiya indikatorları bunu göstərmir. Görürük ki, yenə neftdən asılıq, yenə büdcəmizdə həm ümumi daxili məhsul, həm büdcə, həm ixrac tam asılı olaraq bu situasiya davam edir. Amma əslində yanaşmanın özündə ciddi qüsurlar var. Yəni, məsələn, indi 2020-ci ilin 2020 strateji bir planı və s. bundan bağlı söhbət gedir. O cümlədən proqramlarda görürsən ki, bütün sahələr sadalanır. Yəni, əsas problem odur ki, elə bil hökumətin konkret hədəfi yoxdur. Çox belə dəqiq ölçülüb biçilmiş, məsələn, tutaq ki, kənd təsərrüfatına yönəlik siyasətdə kənd təsərrüfatda adını bildiyimiz, bilmədiyimiz nə qədər məhsul varsa, onun hamısının artımı nəzərdə tutulur. Adını bildiyimiz, bilmədiyimiz nə qədər xidmətlər varsa, hamısının inkişafı nəzərdə tutulur. Tutaq ki, o cümlədən rabitədə, o cümlədən nəqliyyatda, o cümlədən turizmdə. Yəni, ancaq məsələn, beynəlxalq təşkilatlar Azərbaycana tövsiyə edirlər ki, bir-iki sahə seçsin. Məsələn, indi iqtisadiyyatını dəyişmək istəyən, iqtisadiyyatını şaxələndirmək istəyən ölkələrin əksəriyyəti əsas diqqəti insan kapitalına yönəldirlər. Yəni, bu əsas prioritet olur. Çünki elə bir ki, bax, indi bəzən suallar da verirlər. Deyirlər ki, bax, görürsünüz, Avropa və yaxud da Amerika siyasət yerində, proqramlar yerində, demokratik sistem də var. Ancaq şey dayanıb, iqtisadi artım dayanıb. Yəni, iqtisadi artım çox ləng gedir. İndi görürük, məsələn, Avropa üzrə proqnozda. Nə biləyim, gəh, sıfırın altında qalır, gəh, sıfırın üstündə çıxır və s. Deməli, iqtisadiyyatı, ölkəni dəyişə bilən məsələlər artıq nəsə bir yenilik olmalıdır. Yəni, bir hər yalnız yaxşı bir iqtisadi siyasətlə ölçülüb biçilmiş hər şey kompüterdən çıxmış və s. Bununla düzələn deyil. Deməli, innovasiyalar lazımdır. İnnovasiyalar üçün də insan kapitalı lazımdır, yeni resurslar lazımdır. Sözsüz ki, bizdə problem yalnız insan kapitalı problemi deyil. Eyni zamanda həm institutlar, biz institutlarda problem var, qanun aliliyində problem var, o biri tərəfdən ümumiyyətlə qanunvericilik bazasında var, hədəflərin düzgün seçilməməsində də problem var. O cümlədən xərcləmələrin özünün şəffaflığında problem var, səmərəlliyində problem var. Yəni, problemlər çoxdur. Ancaq buna baxmayaraq, problemlər nə qədər çox olsa da, hədəf çox şey olmalıdır. Lakonik və aydın və məhdud bir ölkə özünün iqtisadiyyatını inkişaf etmək istəyirsə, çox konkret hədəflər olmalıdır. Məsələn, 1, 2, 3, amma onlarla bu ola bilməz.